بسم الله الرحمن الرحيم الرحمن علم القرآن خلق الإنسان علمه البيان Er-Rahman suresi Mekke'de nazil olmuştur. 78 ayedir. Bağışlayan ve mehriban Allah'ın adıyla. Rahman olan Allah öz peygamberine Kur'an'ı öğretti. İnsanı yarattı. Ona danışmağı, fikrini ve duygularını beyan etmeyi öğretti. Güneş ve ay müeyyen bir ölçüyle hareket edir. Otlarda, ağaçlarda Allah'a səcdə edər. Göyü o ucaltdı, tərəzini o qoydu. Ona görə ki, çəkidə həddi aşmayasınız. Tərəzini düz tutun, çəkini əksiltməyin. Və bu yeri yaradılmışların hamısı üçün yaratdı. Onda hər növ meyvə və tumurcuqlu salxımları olan xurma ağacı vardır. Həmçinin gövdəli, yarpaqlı, dənli bitkilər və ətirli bitkilər. Elə isə Rəbbinizin neymətlərinin hansı birini təkzib və inkar edirsiniz? İlk insanı saxsı kimi quru gildən yarattı və cini odun ağ, qırmızı, qara şöləsindən yarattı. Belə isə Rəbbinizin neymətlərinin hansı birini təkzib və inkar edirsiniz? İki məşriqin və iki məğribin Rəbbi odur. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Suları şirin və acı olan iki dənizi o qovuşdurdu. Amma onların arasında maniyə vardır, bir-birinə qatışmazlar. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Onlardan inci və mərcan çıxar. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Dənizdə uca dağlar kimi üzən gəmilər də onundur. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Yer üzündə olan hər kəs, hər canlı fanidir. Ancaq əzəmət və kərəm sahibi olan Rəbbinin zatı baqidir. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Göylərdə və yerdə kim varsa hamısı ondan ruzi, mərhəmət və mədəd istəyər. O hər gün, hər an bir işdədir. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Ey ağır yük, mükəlləfiyyət altında olanlar, sizinlə də lazımınca məşğul olacağıq. Əməllərinizin haqq hesabını mütləq çəkəcəyik. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Ey insan və cin tayfaları, əgər əməllərinizin cəzasından qaçmaq üçün göylərin və yerin əhatə dairəsindən başqa bir yerə keçə bilsəniz, keçin. Bir qüdrət olmadan keçə bilməyəcəksiniz. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Qiyamət günü üstünüzə alovlu od və ərinmiş mis, yaxud tüstüsüz alov və alovsuz tüstü göndəriləcəkdir və siz bir-birinizə kömək edə bilməyəcəksiniz. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Qiyamət günü göy yarılıb ərinmiş yağ və yaxud dağ basılmış dəri kimi qıpqırmızı olduğu zaman halınız necə olacaq? Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Hamının qəbirdən çıxıb hələ əsl yerə çatmadıqları həmin gün insan və cinlərin heç birindən günahı barəsində bir şey soruşulmayacaqdır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Günahkarlar üzlərindən tənənəcək, kəkillərindən və ayaqlarından tutulub yaxalanacaqlar. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Onlara belə deyiləcəkdir: bu, günahkarların yalan hesab etdikləri cəhənnəmdir. Onlar cəhənnəm odu ilə qaynar su arasında dolanıb duracaqlar.
Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Rəbbinin məqamından qorxanlar üçün iki cənnət vardır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? O iki cənnətin ağacları qollu budaqlıdır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? O iki cənnətdə iki axar bulaq vardır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Onların ikisində də hər meyvədən quru və təzə olmaqla iki növ vardır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Onlar orada astarları qalın ipəkdən olan döşəklərə söykənəcəklər. O iki cənnətin meyvələrini dərmək də asandır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? O iki cənnətdə gözlərini yalnız ərlərinə dikmiş, bundan əvvəl özlərinə heç bir ins-cins toxunmamış qadınlar vardır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Onlar, o qadınlar rəng və gözəllikdə sanki yaqut və mərcandırlar. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Yaxşılığın əvəzi ancaq yaxşılıqdır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? O iki cənnətdən başqa daha iki cənnət vardır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? O iki cənnət yamyaşıldır. O qədər yaşıldır ki, qaraya çalır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? O iki cənnətdə fəvvara verib qaynayan iki bulaq vardır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? O iki cənnətdə növbə-növ meyvələr, xurma və nar vardır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Oralarda xoş xasiyyətli, gözəl üzlü qadınlar vardır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Çadırlarda gözlərini yalnız öz ərlərinə dikmiş hurilər vardır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Onlara ərlərindən əvvəl heç bir ins-cins toxunmamışdır. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Onlar, möminlər yaşıl balışlara və gözəl naxışlı xalılara söykənmiş olacaqlar. Elə isə Rəbbinizin neymətlərindən hansı birini təkzib edə bilərsiniz? Ya Peyğəmbər, sənin əzəmət və kərəm sahibi olan Rəbbinin adı nə qədər ucadır, nə qədər uludur.